Ölkəmizə səfərə gələn Serbiya Respublikasının Əmək, Məşğulluq, Veteranlar və Sosial İşlər Naziri xanım Darya Kisic Tepavçevçin başçılıq etdiyi nümayəndə heyəti ilə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyində görüş olub. Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Azərbaycanla Serbiya arasında Ticarət və Əməkdaşlıq üzrə Hökumətlərarası Komissiyanın Azərbaycan tərəfindən həmsədri Sahil Babayev iki ölkənin əlaqələrinin strateji xarakter daşıdığını, həmçinin dövlət başçılarının bu əlaqələrin inkişafına xüsusi diqqət ayırdığını vurğulayıb. 2013-cü ildə iki ölkə arasında imzalanmış strateji tərəfdaşlıq üzrə birgə bəyannamənin, 2018-ci ildə imzalanmış strateji tərəfdaşlıq üzrə birgə fəaliyyət planının əlaqələrin inkişafına imkan yaratdığını bildirdi. Ticarət və iqtisadi əməkdaşlığın yüksələn xətlə davam etdiyini, ticarət dövriyyəsində ildən ilə artım olduğunu, bu ilin yanvar-may aylarında bu artımın 55,39% təşkil etdiyini qeyd etdi. Nazir həmçinin ölkəmizdə sosial ödənişlərin artırılması, aktiv məşğulluq və sosial müdafiə proqramlarının genişləndirilməsi istiqamətində atılan mühüm addımları diqqətə çatdırıb. Serbiya Respublikası Əmək, Məşğulluq, Veteranlar və Sosial İşlər Naziri xanım Darya Kisic öz növbəsində Serbiyanın Azərbaycana olan dost münasibətini ölkələrimiz arasında əlaqələrin strateji səviyyədə olmasının məmnunluq doğurduğunu vurğuladı. Ölkəsinin Azərbaycanla bütün sahələrdə əlaqələrin genişlənməsinə xüsusi əhəmiyyət verdiyini, Serbiyanın Azərbaycanın ərazi bütövlüyünü daim dəstəklədiyini qeyd etdi. Görüşün sonunda Azərbaycan Respublikasının Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi və Serbiya Respublikasının Əmək, Məşğulluq, Veteranlar və Sosial İşlər Nazirliyi arasında Əmək, Məşğulluq və Sosial Müdafiə sahəsində anlaşma memorandumu imzalandı.